Hər kəs salam. Bu videonun mövzusu yenə də modullardır. Daha öncə belə bir video çəkmişdim, amma təzə modullar gəlib, həm də bəzi suallar var idi. İstəyirəm toplu şəkildə həm yeni modulları təqdim edeyim, həm də əvvəlki suallara cavab verim. Niyəsə gələn sualların əksəriyyəti bu modulla bağlı idi. Sualların hamısında neçə amper verdiyini soruşurdular. Mən təkrarlayıram hər dəfəsində, amma istəyirəm bu videonu çəkim, bir dəfəlik bilin. Bu modul mikro USB ilə işləyir. Burada görürsünüz, hər hansı bir 5 voltla söhbət gedir təbii ki. Bağlaya bilərsiniz in mənfi, in müsbət olan yerlərdən. Burada batareya yazılan yerlərə batareyanın 3.7 voltluq lityum batareyanın müsbət mənfisini bağlayırsınız. Burada çox kiçik bir potansiyometr var. Görə bilirsiniz, ümid edirəm. Həmin potansiyometrin köməyi ilə çıxışdan 3.7 voltdan 28 volta qədər çıxış əldə etmək olur. Amma maksimum 1 amperə qədər. Hətta sizə deyim ki, uzunmüddətli istifadə zamanı 1 amperi belə görmür. 0.5, bəzən 0.3-ə qədər düşür. Yəni 300 milliamper belə deyim. Bunu mən istifadə edirəm ancaq çox belə zəif yanan yaxud da çox güc sərf eləməyən LED lampalarda. Amma işə yarayan bir şeydir. Onu da deyim ki, yəni çox yükə salmasan, çox uzun müddət istifadə eləmək olur. Bir dənə video var kanalda, Shorts bölməsində. Testerə mən belə bir modul qoymuşam və bu modulun köməyi ilə 3.7 voltu 9 volta çevirib testeri istifadə edirəm. Ona baxa bilərsiniz. Sonra keçək, bu necə işləyir onu göstəreyim. Bir dənə təkrar. Görünmür, hə, belə görünür. Davam edək. Yenə bu modulla bağlı suallar var idi. Bu modul sizin istifadə elədiyiniz powerbankla eyni məntiqlə işləyir. Mikro USB-dən 5 volt alır. Buradan batareyanın mənfisi və müsbəti bağlanır. Yenə 3.7 voltluq lityum batareyadan söhbət gedir. Buna klassik saatlarda filan istifadə edirsiniz, batareyanı bağlaya bilmərsiniz. Buradan isə USB çıxışından 5 volt mümkündür. Yenə də deyirəm, bu sualı verirlər. Bu USB çıxışı, yoldaşlar, 1 amperdən artıq verə bilmir. Bəzən verə bilər, çox güc çəkmirsə. Amma adətən 1 amper maksimum. Ona görə də düşünməyin ki, siz bu USB vasitəsilə gedib iPhone filan şarj edə bilmərsiniz. Bu mümkün deyil. Bununla bağlı suallar sırf bu girişlə bağlı idi. Yoldaşlar, bu girişin mikro USB olanı da var. Ümumiyyətlə belə bir girişi olmayan da var. Bunlar təzə gəlib. Tip-C giriş, Type-C girişidir, belə deyək. Type-C girişidir. Yenə eyni məntiqlə işləyir. Buradan 5 voltu alır. Bu arada bunlar həm də minimum 2 voltla da işləyir. 2 volt gəlir. Burada çox dövrlü potansiyometr var. Onun vasitəsilə, bax bu hissədə ümid edirəm görünür. Müsbət out mənfi bölməsindən siz 2 voltdan yenə 28 volta qədər çıxış əldə edə bilirsiniz. Amma 2 amperdən yuxarı qalxmır. Hətta uzun müddətli istifadə zamanı 1 amperi rahat görmək mümkün olur. Amma qızır. Yəni o qədər də çətin işlərə salmayın. İşləmə qaydası bu formadadır. Siz bura mikro USB-ni taxırsınız. İstədiyiniz mikro USB, Type-C ola bilər daha doğrusu. Və buradan çıxışı alırsınız. Bu nədir? Bu modul mənim ən bəyəndiyim modullardan biridir. 4055 idir adı, yoxsa 2596. Bunun 4050'si də var idi, yoxsa 56'sı. Nəsə elə bir adı olanı var. Çoxdur, fərqli adları var. Bu 2596'dır. 2596 mənim ən çox bəyəndiklərimdən biridir. Bu modulun mahiyyəti bir növ regulator kimi işləyir. Yəni siz buradan tutaq ki 30 volta qədər giriş verirsiniz. Çıxışda isə bu çox dövrlü potansiyometrin köməyi ilə onu tənzimləyə bilirsiniz ki, məsələn 5 volt olsun, 3 volt olsun, nə bilim 15 volt olsun və s. belə axır. Səhv etmirəmsə, əgər 5 amperə qədər gücü öz üzərindən keçirə bilir. Mən çox bəyənirəm bunu. Ümumiyyətlə, çox gücə salmayanda
və eyni zamanda yaxşı davrananda, lazımi qaydada istifadə edəndə. Bu arada lazımi qaydada deyirəm, çox adam birbaşa aldığı yerdə nə yazılıbsa, tutaq ki, yazıb ki, 5 amperdir. Elə bilir ki, 5 amperi rahat vermək mümkündür. 5 amper yazıla bilər, amma siz mümkün qədər 5 amperi verməyin. 3 amper keçirdin, uzun müddət istifadə edə biləcəksiniz. Məsələn, məndə var, artıq 3-ə də yaxında istifadə edirəm. Maksimum ən pis vəziyyətdə 4 amper öz üzərindən keçirmiş olur. Yəni onun artıq getməyib. İstifadə qaydasını göstərmə ehtiyac yoxdur əslində qalsa. Burada yazılıb onsuz da. İn müsbət, in mənfi girişi buradan verirsiniz. Siz də buradan çıxış alacaqsınız. Burada da çox dövrlü potensiyometr vasitəsilə onu sağa sola artıq ayarlaya biləcəksiniz. Bu modul, bunu daha önce göstərmişdim. Bunun videosu kanalda var. Gedib baxarsınız necə istifadə olunur. Bu 12 voltluq lityum batareyaları şarj etmək üçündür. 3 ədəd 3.7 volt lityum batareyanı buna qoşurlar. Onun videosu var. Yuxarıda sağda çıxacaq. Gedib baxarsınız. Üstündə danışma ehtiyac yoxdur. Onsa videosu var. Təzə gələn modullardan biri budur. Yenə bu əvvəllər də var idi. Çox getdikcə balacalaşır. Əla. Hələ bundan balacası da var. Görəcəksiniz. Bu bir ədəd 3.7 voltluq yaxud da 2 ədəd də ola bilər. Çox da bağlaya bilərsiniz, amma ehtiyac yoxdur. Şarj moduludur. Type-C ilə işləyir. İşığı görə bilirsiniz yəqin ki. Necə işləyir? Normal Type-C-dən qoşursunuz. Burada görünür, yox, burada görünür. Görə bilirsiniz yəqin ki, bu hərfi yazılan batareyanın mənfisi, alt yazılan isə çıxışın mənfisidir. Belə bütöv də bağlaya bilərsiniz, amma burada göstərildiyi kimi bağlama daha düzgündür. Bu səhv etmirəmsə, bu modul 1 amper yoxsa maksimum 2 amperə qədər güc çəkə bilirdi. Amma dəqiq baxmaq lazımdır. Amma dəqiq bilirəm ki, 1 amperdən çox idi. Səhvimizdə 2 amper var idi. Təzə gəlməyindən əlavə bunun bu qədər kiçik olması mənim çox xoşuma gəlir. Əvvəlkilər bu ölçüdə idi, biraz böyükdülər. Hələ biri var, ümumiyyətlə balacadır. Ən yaxşısı odur, hətta deyərdim. Bəli, bunlar üçü bir yerdədir. Əsl olan bax budur. Yəni çox maraqlı bir şeydir. Bu bir lityum batareya şarj moduludur, bəli. Şarj modulu. Üstündə heç nə görünmür, düzəməli başdır. Amma həqiqətən də işləyə bilən bir şeydir. Mən maksimum dərəcədə yaxınlaşdırıb sizə göstərməyə çalışacağım. Standart Type-C girişi var. Üstündə 2 ədəd LED var. Qırmızı və yaşıl olmaq şərti ilə bilirsiniz artıq onu. Qırmızı, yaşıl yananda batareya tam dolmuş olur. Qırmızı isə hələ dolmaq prosesindədir. Burada aşağıda müsbət və mənfi olmaq şərti ilə, yəni batareyanı bağlaya biləcəyiniz solda və sağda. Mən onu dəqiq göstərim sizə. Tam olaraq bax, bu ikisi. Bu ikisinin köməyi ilə siz batareyanı yenə də lityum batareyadan söhbət gedir. 3.7 voltlu lityum batareyadan söhbət gedir. Bir ədəd bağlasanız daha yaxşı olar. Çünki göründüyü kimi düşdü getdi. Göründüyü kimi çox balacadır. O qədər də güclü deyil. 1 amperə qədər, 1.5 amperə qədər güc çəkə bilir. Amma bəzən elə yerlər olur ki, yəni nəsə düzəldən, maker olan, yaxud da nəsə bir bəzi əşyası düzəldən adamlar daha yaxşı bilir bunu. Orada yer olmur böyük modulu qoymağa. Bax, elə bir yerdə bu qədər kiçik modul həqiqətən də işə yarayır. Qoşulma qaydası belədir. Yenə qırmızı və yaşıl işıqlar. Demək olar ki, kabelin elə başı qədərdir. O qədər kiçik bir şeydir. Belə hiss olunmur. Burada nəsə var. Bu da bizim yeni modullarımız. Bu modulları köhnələrdən bəzilərini videolarda görmüsünüz. Məsələn, bunun ayrıca videosu var.
Bunun istifadə etdiyim bir video var. Səhv etmirəmsə, masa lampası olan videoda bunu istifadə etmişdim. Bunu istifadə etdiyimi xatırlamıram, amma nəsə bir videoda böyük ehtimal var bu da. Bu dəqiq dediyim kimi tester videosunda var. Diqqətlə baxsanız görəcəksiniz. Yaxın gələcəkdə siz bu kiçik modulları da videolarda görəcəksiniz. Bu qədər. Əlavə suallarınız varsa yenə də rəylərdə yazın. Mən bacardığım qədər cavab verməyə çalışacağam. Eyni adda həm YouTube kanalı, həm Instagram, həm də TikTok hesabı var. Üçünü də izləyə bilərsiniz, abunə ola bilərsiniz. Bu modullar xoşbəxt olarlar. Təbii ki, onları izləsəniz. Hələlik